Günortadan başlayaraq əsən güclü külək Ağcabədidə də fəsadlar törədib. Təbii fəlakət məcburi köçkünlər yaşayan 5 mərtəbəli yaşayış binasının dam örtüyünü uçuraraq yararsız hala salıb. Rayonda yerləşən 5 nömrəli tam orta məktəbin dam örtüyünün isə yarı hissəsini qopararaq yaxınlıqdakı evlərin həyətinə salıb. Bununla yanaşı iri gövdəli ağaclar yolun hərəkət istiqamətini aşıb. Aidiyyəti qurumlar həmin ağacları kəsərək yoldan kənarlaşdırıblar. Yol kənarlarında və ara küçələrdə olan işıq dirəklərinin də bir hissəsi aşaraq yararsız hala düşüb. Rayon ərazisinin bir hissəsində elektrik enerjisinin verilməsində fasilə yaranıb. Rayon icra hakimiyyətinin başçısı və digər qurumların nümayəndələri hadisə yerinə baxış keçiriblər. Rayon ərazisində güclü külək hələ də davam edir. Mirqəmər Mənsimova, Şamxal Cəlilovlu, Səs TV, Ağcabədi.